Güneş TV'den niye istiklalçıların zaten yoktu, programı yoktu veya yer verilmiş. Geçenlerde de dostlardan soruştular. Buna en doğru cevabı Güneş TV verebilir. Biz değil. Bizde değişen bir şey olmuyordu. Biz ilk günden kurulduğumuz ve günden apardığımız mübarize aydındı. Her şeyde şeffaf mevkiimizi koymuşuz. Ve dalı da oturmamışız. Bizi herhangi bir tane dişte olunan sözü dişler elemeye kimse bacarmıyordu. Değişilen bizde değil. Bu değişme bizden değil. Bizde olmuyordu. Biz aynı düşüncede, aynı yolda. Şimdi ona Cünas TV açıklık vermeliydi. Çünkü niye yoktu? Niye program koyulmuyor? Niye istiklalçıların yer yoktu televizyonda? Onu biz olan tarafından demeyi cevaplandırabilmeli. Ama bizim bildiğimiz bir şey var. O da budur ki yaşlılar döneminden bu tarafa, yani yaşlılarda möhkem dayandığımız için, çünkü yaşlılara katılmamalıyız ve yaşlılar demek faşizmin, farz rasizminin başka bir kanadıdır ve yaşlılar da ele gariler kimi düşmendi diye dayandığımızdan bizim mövkeimiz, yani televizyonda mehdutlaştırmanı yavaş yavaş zaman zaman gördü. Özellikle de bozgurtlar güçlendiğinde bize tezliklerin çoğalması göründü. Hatta bozgurtun buradan böyle götürülmesine çok baskılar oldu. Tehditler olundu ki program kesilecekti. Kesilsin, götürmüyük. Bozgurt bizimdi. Biz bozgurduk. Biz buyuk. Bugün bozgurdumu elimden alarsan, sabah özümü elimden alarsan, adımı elimden alarsan, düşüncemi elimden alarsan, her şeyimi elimden alarsan. Biz buyuk, biz mikrofon için sözümüzü tenzimlemirik. Bizim sözümüzü diyebilecek mikrofon dalayacağız. Yoksa çok güçlü mikrofonlar vardılar ki onların istediği kimi nelesey ne, onda ne yazık bizlere, ağır olsun bizlere. Yani mikrofon için sözünü tenzimleyen mübariz değil ki. Fürsat talep birisidir. Ve demek sabah yaxşı bir mikrofon olar, ona göre sözünü tenzimleyen. Bizim düşüncemize göre mikrofona ihtiyacımız vardı ve olup olmaması da değiştirmeyecekti. Bu bizim tarihi görevimizdi. Biz bugün mesuliyet taşıyırıq. Gençliğin karşısında, bereketin karşısında, bu davanın bu yere gelip tökülen kanlarda bizim mesuliyetimiz vardı. Bir damla kandan bile vazgeçebilmeliyiz biz. Qalsın ki, gələk xəttimizi dəyişdirək, gedək duraq düşək xainlərin dalsızı, qatillərin dalsızı demokrat deyə təbliğ eləyək və bu tipli yanaşmalar, yox, bunlar bizdən hər zaman baş versə, bilin ki, biz ideolojimizdən vazgeçmişik deməkdir. Bunu hər kəs eləmiş olsa, siz bunu bilin. İnanclı bir insan, İnanclı bir təşkilat sağa sola vurmaz. Həvadisə baxmaz ki, nə gətirir qabağansan, ona görə danışırsan. Sənin bəlli bir stratejin var. O stratejiyə çatmaq üçün də bəlli taşdiklərdən istifadə edirsən. Ona görə bizdə dəyişən bir şey yoxdur. Bu sualı ən doğrusunu Cünas TV-yə verin. Və Cünas TV sizi cavablandırsın, fikrini versin ki, niyə, nədən bizim, yəni istiqlalçıların səsi kəsilibdir, nədən mikrofon verilmir. Onu biz deyil. Çünki bizdə dəyişən bir şey yoxdur. Bizdə dəyişən bir şey olsaydı, görərdiniz də, danışıqlarımızda bu görünərdir.
Siz hər kəsi təqib eləsəz, düşüncəsində davamlı baxsaz, görərsiniz ki, onda cayma var, dəyişmə var, bir filan vardır. Yox, bizdə bizim mövqeyimiz eyni istiqamətdədir, daha radikallaşıbdır, daha ilerləyibdir və ilerləməkdədir. Biz dedik ki, xain kimlərə dedik? Dedik ki, onlar ki, Musəvinin dalısı çəkməyə çalışdılar, düşdülər, onlar xəyanət elədilər millətə. Biz 2 il bundan qabaq televizyondan bir çağırış verdik ki, 21 Azər mərasimində damlardan uluyacaq. Amma o dövrdə bizə çox məskər eləyənlər, nişxənd vuranlar, ay heyvan səsi çıxarırlar, bunlar geriliyiblər, səhv eləyiblər, nə olublar. 2-3 ay çəkmədi, Güneyin hər tərəfində bozqurtların səsi gəldi. Elə oldu ki, stadiyomda orada Quran oxuyur, Allah-u Akbər deyərlər da ortasında, bunlar uluyur. Bu çoxlarını qorxuddu. Çox-çoxlarını qorxuddu. Ona görə simgəni əlindən almaq istəyirlər. Vəhdət, o bizim vəhdətimizdir. O bizim hər şeyimizdir. O bizim hər bir şeyimizdir. Onu deyəndə hər şeyi bəyan eləmişik. O bozqurt işarəsini tutanda hər şeyi bəyan eləmişik. Danışmağa, deməyə, şuara filan heç ehtiyac qalmış. Hər şey aydındır. Onu sənin əlindən almaq istəyir ki, sən qaranlıqda gedəsən. Sən hərəkətin hər tərəfi istəsələr, yorsunlar, demək, tərif eləsinlər. Amma bu vardır səndə, sənə yaxınlaşa bilmirlər. Və şəhər alın pisliyələr, aşağılayalar, vuralar, dağıdalar. Zəhnilərində o zadan istalənin teorusudur. Ondan sonra nənəsinlər, başlasınlar, səni, bunu sənin əlindən alandan sonra sənə gətsinlər, bayraq versinlər, sənə simgə düzəsinlər, sənə nəsə tapışırsınlar ki, yoxdur, bundan get qabağa. Biz bu bozqurdu tutanda fəlsəfə bəllidir. Hərəkət bəllidir, məsir bəllidir, gediş bəllidir, sonuç bəllidir. Onlar deyilir, istəmirlər bu olsun. İndi də xainlər millətçi kimi göstərilir. Təəssüf eləməlidir. Çox təəssüf eləməlidir. Elə başla maşallah rəzmi. Onun birinci amacı istiqlalçıların tribununu əlindən almaqdır. Ona da çatdı. O hələ bugünə qədər millətçiyəm deməyibdi. Və desə də inanılmaz. Çünki o sazıqarayla, yaşıllarla, pəhləvicilərlə arxadan irtibatdadır. Amma gündə, Cünaz televiziyonda qəşə mədəş də veriblər, mədəş sadir edirlər indi, mədəş də veriblər, doktora da veriblər, buradan danışdırırlar. Elə bu xain düşüncələrdilər ki, bizə səhər-səhə bəla olacaq başımıza. Yəni, o dediyiniz acı, gerçək devam etməkdədir. Və bunu biz uzun illər boyu üzərində durub dayanmışıq, təkid eləmişik ki, belə olmasın. Amma maalesef sonuçta bizim başımıza gəlibdir o. Xainləri, millətçi olmayan, başqalarına qulluq eləyənləri gətirib təbliğ eləmişik. Bu millətə, həmən bu televiziyonda məyə ziyasətli biz etiraz eləyəndə, ki, gəldi dedi, Şaban Bimux dedi millətçilərə, ehsasatı dedi, nə dedi, nə dedi. Məyə həmən televiziyonda əldirik dedi ki, bu faşivinizminin belini sındırıbdır, bundan böyük iş görən yoxdur, ən böyük alimimizdir. Bizim başımıza çırpırdılar. İndi 2 ildən sonra birdən-birə mi başa düşdülər ki, bu adam yanlış yoldadır, xəyanət eləyibdir. İndi bu xain deyirlər buna. Maalesef mikrofon millətçilərdən alınıbdır. Millətçi olmayan, fürsət tələb, oportunist, riyakar insanları
bəzi yerə millətçi göstərməyə çalışırlar ki, bu millət allatsınlar və o da olmayacaq. Ona da heç kimsə nail ola bilməyəcək. Çünki bayaq dediyim faktlar kimi dayanıram. O da budur ki, bizim gəncliyimiz gözü açıqdır. Gəncliyimiz qəşək görür məsələlər. Əgər bu gəncliyi biz belə inansaq ki, bu gəncliyin beynini zəhərləyə bilərik, yox, Cumhuriyyət İslamının mikrofonu bizdən güclüdür, bizdən etkindir, bizdən çox imkanları vardır, bizdən çox pulu vardır, gətirər, o cavanları zəhərləyə bilər. Və niyə zəhərləyə bilmir? Bunlar enerjini hədərə verməkdir, boşa verməkdir və maalesef o ilanlar hələ qoyunlarda bəslənilir. Hələ də içimizdə xainlər vardır ki, millətçi kimi bəziyib o tərəf bu tərəfini istiqlalçı kimi göstərməyə çalışırlar. Belə xəyanətlər vardır bizə. Eşidin, bilin, agah olun. Bəzəmək ilə biri istiqlalçı millətçi olmaz. Arayış eləmək ilə biri millətçi olmaz, istiqlalçı olmaz. Bunları görürük. Hər vətənsevər bir Azərbaycanlı milli haqlarının, milli varlığını sevən, savunan hər bir Azərbaycanlının vəzifəsidir ki, belənçi siyasətlərin qarşısında, belənçi addımların qarşısında ciddi dayanıb və müqavimət göstərsinlər. Savaş açırlar, savaşarıq. Can istəyirlər, can verərik. Qan istəyirlər, qan verərik. Amma torpaq vermərik. Torpaq verməyəcək, canımızı verəcək. Qanımızı verəcək. Amma torpağımızı verməyəcək. Biz bu rəzaləti daşıya bilmərik. Gələcək nəsl bizə xain adı qoysun. Bugün o torpaqları kütlərə bağışlayanlar xəyanət edirlər. İllərdir deyirik ki, xəyanət olur bizə. İllərdir bunu açıqlayırıq. Heç unutmamışıq çıxıb bizə məskərə eləyənlər, dədə kimi bizə tövsiyə eləyənlər, xain sözü ağır sözdür. Xain xəyanət deyil də, bən nədir bə? Mənim toprağımı gözümün qabağında kürdə təslim eləmək xəyanət deyil, bən nədir? İndi gəlib onuqda yetişiblər ki, biz doğru deyildik, ha? Bugün başa düşüblər. Nə mutlu bizə ki, bunlardan illər qabaqda gedirik. Siyasətdə bir gün də qabaqda olsan, bir saat də qabaqda olsan, sən qazanmışsan. Biz illərdir bunlardan qabaqdayıq. İllərdir bu xəyanətləri deyirik, xainləri tanıtdırırıq, açıqlayırıq, deyirik xəyanət olur. Amma ötbastır edirlər. Alimlərimizdirlər, ziyalılarımız deyə və belənci-belənci qondarma adlarının altında ki, niyə məsələn filan universitetdən bir keşavəzi doktorluğu alıbdır, gələk-gələk minə milli hərəkətin çiyininə istədiyini deyə. Yox, bu hərəkətin doktorları hərəkətin içində yaranıbdır. Hərəkətin bətnindən gələn, bu hərəkətdə bəslənən Azərbaycan Milli Hərəkatı bir, demək, klasik bir elmi deyil ki, siz onu hər hansı bir universitetdə götürüb oxuyasınız, öyrənəsiz olasınız o mütəxəssisi. Baxın, yurt dışındakı alimlərdən bir dənə təkcə bir alimimiz vardı ki, Milli Hərəkəti olduğu kimin başa düşübdür, Döktür Əskərzadə. Bunun dışında o bizlərin hamısı məsələdən qafildirlər. Öz elmlərində təxəssüsü təbəhürlüdürlər. Onlar danacaq kimsə yoxdur. Amma biz aydın dediğimizdə milli aydınla danışırıq. Milli aydın o hər şeyi görür. Onun coğrafisinə bizə də təhriz olanda o axirində kimi oxuyur ki, bu siyasət hara gedir. Bizim o zaman sözlərimizi ağır deyənlər, aşırı deyənlər, ifratı deyənlər, tond deyənlər indi bu sözləri utana-utana səsləndirirlər. Deyirlər ki, ha, bunlar xəyanət eləyiblər. Eləyiblər, xəyanət eləyiblər. Və elədiklər zaman da demişik. Onlar içəri çətilər, yaşılların dalsıca millətə xəyanət elədilər. Genə də fürsət düşsə eləyəcəklər. Bəs onlara etimad olmaz. Onlar ki, gedib kürd əcəmənliyinin altında Azərbaycan toprağını kürdə təqdim eləyərək oturur, qucaqlaşır ondan, ha, səmimi davranır və ona etiraz eləyəndə də yüzlər ittiham vurur, gəlir bizim bu tərəfdən kürd terroruna heç bir şey demir, bu tərəfdən gəlir məsum bozqutlarımıza ki, fəqət müdafiə üçün çıxıblar xiyabana, onlara faşist deyil, onlar xaindirlər. Onlar milli xaindirlər.
gördük yaşlılarda, cumhur seçkilərində, prezident seçkilərində milliyetçi iddiasında olan bir çoxları necə sağ-sola vurdular, düşdülər Musevinin dalıca. Bu qatildən bir dənə demokrat düzeltdiler, düşdülər onun dalısıca ki, gəlib bu İranı düzeltecekti, bu Azərbaycanlıların haqqını verecekti. Qoynumuzda ilanı bəsləyirik və gözlürük, istiqlalçıları vururuq, dağıdırıq. Sevinirik ki, birini az qalırıq istiqlalçı eləyək. İstiqlalçı eləyə bilməsən ki, axı, bir adam ki, əpriyibdir, onun yapısı İran yapısıdır, onun düşüncəsi fosilləşibdir, onun beyni daha o fonksiyonunu tapıbdır. O ondan dəyişməzsən, onu istiqlalçı eləyə bilməsən ki, amma istiqlalçıları, millətçiləri nəyəsən əldən verirsən, vurursan, təxrib eləyirsən, dağıdırsan, uzaqlaşdırırsan. Maalesef indi belədir. Eyni buna bənziyər ki, biz ocağı söndürürük və uzaqlarda bir şəma, şamın, mumun yanmasına umudduq ki, bu orada bir ışıq gəlir. Bu ocaq burada yanında yanır axı. Ocağa qatılacaqsan, ocağın oduna od qoyacaqsan, qoy, güclənsin. Yalandan onu bunu gətirib makyaj eləməklə millətçi eləmək olmaz. Millətçi göstərmək olmaz. Millətə təqdim eləməklə milləti də dallatmaq olmaz. Biz bu əməllərə qarşıyıq. Mövqeyimizi qoymuşuq, demişik və deyirik ki, nədə, hər kəs olursa olsun, biz qarşısında dayanacaq və bizi qarşısında görəcəkdir. Bu hərəkətə, millətə xiyanət edilənə hər kəsin qabağında duracaq və hamısına da layiqi cavabını verəcək. Burada o hərəkətdə qan verilibdir, can verilibdir, şəhid verilibdir, zindan çəkilibdir, dırnaq çəkilibdir. Bunu kimsə hər hansı bir səlahiyyəti yoxdur ki, istədiyi kimi götürsün, demək, müsadirə eləsin onun bunun qulluğunda. Çünki güya ki, mənim mikrofonum vardı, ya məsələn mənim imkanım vardı. Mikrofona, imkana, pula alınacaq adamlar alınar. İdeoloji sahibləri deyil, inanc sahibləri deyil. Ona görə maalesef dediğiniz acını kabul edirəm, dediğiniz doğrudur ve keşke olmasaydı, insan arz edirdi ki, böyle olmasın, ama maalesef belədir. Biz ne demeliyik? Biz gücümüzü birleştirmeliyik, istiqlalçılar səhvi güclənməlidir, bir televizyon açmalıyıq, radyo açmalıyıq, istiqlal səsi açmalıyıq, istiqlal səsini boğmağa təmkin eləməməliyik. Ona görə də biz geçen ildən İstiqlal TV-ni açmışıq və bütün işləri, personalı, proqramları da hazırdır. Sadəcə çatışmayan maddi qaynaqlardır ki, onu biz uyduya çıxardaq. Bizim bir səsimiz olmalıdır. İstiqlalçıların səsi olmalıdır. Yoxsa burada demək, İstiqlalçının səsini kesəsən, orada istədiyin birini gətirsən, millətçi istiqlalçı göstərəsən, orada millətçinin səsini kesəsən, bununla biz təmin eləyə bilmərik. Və ona görə də İstiqlal TV 2011-dən işini başlayıbdır və fəaliyyət edirik. İnşallah ki, soydaşlarımızın himayəsi ilə, yardımı ilə, köməyi ilə onu uyduya da çıxadarıq və bu məsələni də həll eləyərik. Amma çıxmasa da yenə də qorxu yoxdur, sorun deyil. Çünki irtibatat o qədər genişdir ki, bugün bizim bu danışdıqlarımızı, baxın, bir həftədən sonra Güneydə CD, USB və başqalarına yayılacaq, hər yerə yayılacaqdır. Yəni, irtibat daha əski zaman deyil ki, deyək ki, BBC gəlsin 57-ci inqilabı yönətsin. Şu Xümeyni gəlsin orada məsələn iki kəlmə desin və inqilabı o məsələdə geçsin. Yox, indi elə deyil. İndi irtibatat zamanıdır. İndi adam görsünüz ki, hadisə baş verər verməz, dünyanın hər tərəfində hər kəsin bilgisi vardır.